Bel nahiyəsində ağrının olması həyatında bir dəfə də olsa yaşamayan yoxdur. Və bizdə bel ağrısı olan zaman biz elə düşünürük ki, bizim onurğamızda və yaxud sümüklərimizdə hər hansı bir çatışmazlıq var. Və yaxud bizdə vitamin D çatışmır və yaxud kalsium çatışmır. Amma başqa xəstəliklərdə də məsəl bel nahiyəsində ağrılar yaranə bilər. Və biz bu ağrıları bir-birindən fərqləndirməliyik. Bel ağrısı, nə yaranan ağrılara məs qida borusunun xəstəliyi də səbəb ola bilər. Yəni refluks xəstəliyi. Qida borusunun quruluşu bizdə onurğaya oxşadığı üçün və yaxud ən istiqamətli olduğu üçün qida borusunda olan xəstəliklər zamanı ağrının yayılması məs bel nahiyəsində özünü göstərə bilər. Ola bilər siz uzun illər boyu məsələn bel mazlarından istifadə etmişsiniz və yaxud ağrı kəsicil mazlardan istifadə etmişsiniz, amma bu sizə kömək etməyib. Və özün illər sizin mədənizdə olan turşluğun çoxluğundan dolayı qida borunuzda refluks xəstəliyi yaranıb və siz bunun fərqinə varmamısınız. Hər zaman bel nahiyənizdə olan ağrılardan şikayət etmisiniz. Bunu bilmək lazımdır ki, mədədə turşu çox olduqda və yaxud axşam yatmamışdan əvvəl qidalandıqda qidanın mədə turşusu vasitəsilə qida borusuna daxil olması baş verir. Mədənin turşusu isə qida borusunu zədələyə bilər və həmin nahiyədə ağrıların ortaya çıxmasına səbəb ola bilər. Və yaxud qida borusunun aşağı sfinkteri yaxşı fəaliyyət göstərmədikdə, yəni bağlanmadıkda, yenə də mədədikdəki turşun və yaxud qidaların qida borusuna keçməsi baş verir. Təbii ki, bu turşuluq zamanla qida borusunun hüceyrəsinə təsir göstərir, onun selikli qişasını zədəlir və bizdə ağrılar şəklində ortaya çıxır. Pel ağrılarının digər forması isə ağrıların birdən birə ortaya çıxmasıdır. Bu isə ürək xəstəliklərində ola bilər. Ürəyin qanla təminatı zəiflədikdə, məsələn ürəyin oksigenlə təminatı zəifləyir və ürək qidalanma bilmir, bu özünü sizdə ağrı şəklində göstərə bilər. Bu zaman isə ağrı əsasən döş qəfəsində başlayır və ağrının bel nahiyəsinə yayılması müşahidə olunur. Bu xəstəlikdə, yəni ürəyin qidalanması pozulduqda, qida borusu xəstəliyindən fərqli olaraq ağrı birdən-birə meydana çıxır. Və yanaşı olaraq ürəkbulanma, soyuq tərinin olması, nəfəs almada çətinlik və ağrının sol qola yayılması kimi hallar da müşahidə olunur. Və insandan-insana əsl olaraq birdən-birə əlin uyuşması, kəymək kimi hallar da meydana çıxa bilər. Soyuqda və yaxud açıq havada gəzən zamanı ola bilər ki, biz nazik paltardan istifadə etmirik. Bu zaman ağciyərlərin iltihabı ola bilər. Ağciyərlərdə iltəb olduqda isə bu da həmin nahiyədə özünü ağrı şəklində göstərə bilər. İltihab prosesi ola bilər ki, yavaş-yavaş başlasın və siz bunun fərqinə varmayasınız. Bu zaman isə düşünə bilərsiniz ki, belinizdə bir neçə gündən bəri başlayan ağrılar var və siz ağrı kəsicilərdən istifadə edirsiniz, ola bilər ki, qızdırıcı mazlardan və hər bu tipli vasitələrdən istifadə etmisiniz, amma bel nahiyəsində ağrının keçməsi prosesi baş vermir. Və ağız əllərinin iltihabında bakteriyalar önəmli rol oynadığı üçün ola bilər ki, sizdə antibiotiklə müalicə tələb olunur. Və siz sadəcə ağrı kəssicilər içməklə bu ağrılardan qurtulmağa çalışırsınız, amma qarşıdakı günlərdə bu xəstəlinin daha da ağırlaşması baş verir. Təbii ki, yanaşı olaraq qızdırmanın ortaya çıxması artıq bu sizə bir siqnal olmalıdı və sizdə həm də öskürək varsa, bu zaman döş qəfəsinin müayinəsinə aparılmalıdı və ağ zərlərdə hər hansı bir xəstəlinin olub-olmaması inkar edilməlidir. Torhiq içən insanlarda məs mədəaltı vəznin iltihabı prosesi yarana bilər. İçki içdikdə həmin iltihabın zaman-zaman ortaya çıxması və ağrıların bel nahiyəsindən yayılması baş verə bilər. Bu tipli ağrılarda isə ağrılar əsasən sol qarnın yuxarı nahiyəsində başlayır və bel nahiyəsinə yayılma xarakteri ola bilər. Ümumiyyətlə bilmək lazımdır ki, bel ağrıları qarın nahiyəsinə yayılə bilər və qarın nahiyəsindəki olan orqanların şikədləri məhz bel nahiyəsinə yayılə bilər. Ona görə bel nahiyəsini müayinə edən zaman və yaxud qarın ağrılar olduqda bel nahiyəsini müayinə etmək lazımdır. Bel nahiyəsinə ağrılar olduqda isə həm də qarın nahiyəsini müayinə etmək lazımdır. Və təbii ki, içki içən insanlarda zaman-zaman mədəaltı vəzinin iltihablanması və ağrının ortaya çıxması baş verə bilər. Belə bir iltihab olduqda isə həmin insanlarda da antibiotiklə müalicə və yaxud infuziyalardan istifadə olunmalıdır ki, həmin iltihab tamamilə bədəndən xaric olub getsin. Və bu şikayətlər getdikdən sonra sizdə təbii ki, ağrıların da yoxa çıxması zaman-zaman baş vermiş olur. Ən əhəmiyyətli xəstəliklərdən biri böyrək nahiyəsində yaranan xəstəliklərdir. Bu həm böyrək nahiyəsində ortaya çıxmış daş ola bilər və yaxud böyrəyin iltihabı prosesi ola bilər. Bunlar təbii ki, bir-birindən fərqlənir. Böyrəkdə daş olduqda həmin nahiyədə tutma şəklində ağrılar olması, bəzən ağrıların yaranıb bəzən isə keçməsi kimi hallar müşahidə olunur. Amma iltihab olduqda isə ağ digərdə olduğu kimi insanda əlavə olaraq qızdırmanın, üşütmənin olması halları baş verir. Ağcıyarda təbii ki, iltihabdan dolayı öskürən yaranması, amma böyrək nahiyəsində isə ağrıların böyrək nahiyəsində olması, belə yayılması, amma öskürəyir olmaması kimi hallar müşahidə olunur. Və qızdırmanın da çox zaman 38-39 dərəcəyə kimi qalxması halları müşahidə olunur. Yəni siz ağrınız olan zaman tək ağrıya yox, onunla hansı şikayətlərin ortaya çıxmasına da diqqət etdirməlisiniz. Təbii ki, sümüklərdə baş verən xəstəliklər zamanı da bel nahiyəsində ağrılar yarana bilər. Amma biz hər zaman tək ağrı çıxan yerdə yox, digər orqanlarda da əlamətlərin olub-olmamasına diqqət yetirməliyik. Çünki bədənin bütün nahiyəsindən çıxan ağrılar yerindən aslı olaraq hiyalmə xarakterli daşıya bilirlər. Təbii ki, bel nahiyəsində yırtdıqlar olduqda da həmin nahiyədə şiddətli ağrılar ola bilər. Bəzi insanlarda isə əldə və yaxud ayaqda uyuşma, kəymə kimi halların olması müşahidə olunur. Bu hallarda isə artıq nevroloji əlamətlər, yəni şikayətlərin ortaya çıxması kimi əlamətlər də yarana bilər. Bu isə insanın oturaq iş fəaliyyətində olması və yaxud ağır yük qaldırması kimi hallarda baş verə bilər. Təbii ki, bu hallar olmadıqda da insanın bel nahiyəsində yırtıqlar yarana bilər. Amma dediyim kimi ilkin mərhələlərdə nevroloji, yəni əlin kəyməsi və yaxud uyuşması kimi hallar yaranmasa da, inərləmiş mərhələdə məs Bel nahiyəsində ağrılar yaranırsa bu kimi əlamətlər də meydana çıxır. Və yaxud kalsium, vitamin D çatışmazlığından dolayı da bu kimi əlamətlər meydana çıxa bilər. Kalsiumun və yaxud vitamin D-nin çatışmazlığına səbəb olan başqa xəstəliklər də var. Amma ilkin müayinə zamanı məhz sizdə kalsiuma yaxud vitamin D-yə bağlı, o cümlədən digər orqan xəstəliklərinə bağlı bel ağrılarının olub-olmaması müəyyən edilməlidir. Saydığım əlamətlərdən görsənir ki, həm onurğaya bağlı, həm də digər orqanlara bağlı xəstəliklər ortaya çıxa bilər və bu sizdə bel nahiyəsində ağrılarla göstərə bilər. Ona görə bel nahiyəniz olduqda digər şikayətlərinizə diqqət yetirin və bunların davam etməsi halında vaxt itirmədən həkimə müraciət edin. Bugünkü videoda bu qədər. Növbəti videolarda görüşərik. Sağ olun, sağlamlıqla qalın. MÜZİK